Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Arif Alışanov həyat yoldaşından boşandı. Türkistan səfiri Azərbaycan Xarici İşlər Nazirliyinə çağırıldı. Güzəştli mənzillər sabahdan satışa çıxarılacaq. Avropa İnsan Hüquqları və Hüquq Komitəsinə 130 siyasi məhbusun adı təqdim edildi. Arif Alışanovun iş həyatındakı uğursuzluğu görünür, şəxsi həyatına da təsir edib. Belə ki, keçmiş sədrin xanımı Hesablama Palatasının auditoru Mehriban Alışanova Arif Alışanovu boşayıb. Deyilənlərə görə boşanmaya səbəb Alışanovun həyatındakı çoxsaylı qadınlar və içki məclisləri olub. Bir həftədən artıqdır ASV-nin sədri vəzifəsindən azad olunan Arif Alışanovun ailə həyatında da problemlər yarandıb. Məlumata görə Arif Alışanovun xanımı Hesablama Palatasının auditoru Mehriban Alışanova keçmiş sədrdən boşanıb. Bildirilir ki, bu ayrılıq prosesi Alışanovun işdən çıxarılmasından bir qədər əvvəl baş tutub. Mehriban Alışanova hazırda Hesablama Palatasının 5 auditorundan biridir. Onların bu evlilikdən 3 övladı var. Qeyd edək ki, boşanmaya səbəb kimi Arif Alışanovun son zamanlar şəxsi həyatına baş verən proseslər göstərilir. Arif Alışanovun dövlət televiziyasının sədri olmasına baxmayaraq, özünü bu posta qeyri-adekvat aparması, həyatındakı xanımlar, içki məclislərindəki rəftarı onun ailəsində ciddi narazılıqların yaranmasına səbəb olub. Keçmiş sədr həmçinin bir müddət əvvəl zərər çəkmiş kimi tanındığı məhkəmə işinə görə gündəmə gəlib və prosesin gedişatında ona qarşı kifayət qədər ciddi ittihamlar səslənmişdi. Alışanovun keçmiş ortağı və sonradan şikayət edərək həbs etdirdiyi Şücaət Əkbərov Alışanovla bağlı sensasiyon faktlar açıqlamışdı. Maklerlik fəaliyyəti göstərən Əkbərov demişdi ki, Arif Alışanov torpaq almağa gəzdiyi qara bir qızla gəlirmiş. O, hətta ASV-nin sədrini 2016-cı ildə həmin qızı öldürməkdə ittiham etmişdi. Yanvarın 26-sında keçirilməsi nəzərdə tutulan mitingə Real partiyası qatılmayacağını bəyan edib. Bu barədə partiya bəyanat yayıb. Real müxalifətin 26 yanvar mitinginə qatılmayacaq. Bu barədə partiya bəyanat yayıb. Bildirilir ki, yanvarın 19-unda keçirilən mitingdə Real sədri İlqar Məmmədovun çıxışı partiyanın münasibətini cəmiyyətə yetərincə çatdırıb. Qeyd olunub ki, növbəti mitingdə iştirak edərək mövqeyin təkrarlanmasına indiki mərhələdə ehtiyac görülmür. Buna baxmayaraq, sosial aktivliyin möhkəmləndirilməsi üçün çeşidli vasitələrdən istifadə ediləcək. Xatırladaq ki, Milli Şura və bəzi siyasi partiyaların nümayəndələri yanvarın 26-sında miting keçirmək üçün Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edib. Bakı Şəhər İcra Hakimiyyəti hələlik müraciətdə cavab verməyib. Çoxdan gözlənilən güzəşli mənzillərin satışına start verildi. Yanvarın 25-də Yasama Yaşayış Kompleksində yerləşən 174 sosial mənzil satışa çıxarılacaq. Elektron satış saat 11:00-da başlayacaq və fevralın 8-də eyni saatda başa çatacaq. Sabah yanvarın 25-də Yasamal Yaşayış Kompleksində yerləşən 174 sosial mənzil satışa çıxarılacaq. Birinci satışda olduğu kimi, bu dəfə də ilk müraciət, ilk mənzil prinsipi tətbiq ediləcək. Bu barədə iqtisadçı Vüqar Bayramov özünün Facebook səhifəsində bildirib ki, mənzil almaq istəyində olanların 2%-nin arzusu gerçəkləşəcək. 10 min nəfərin qeydiyyatdan keçdiyinə nəzərə alsaq, bu istəkdə olanların 2%-dən azı mənzilə sahib olacaq. Bu isə o deməkdir ki, sosial ev axtaranların 98%-i mənzil seçimi edə bilməyəcək. Təbii ki, Mənzil İnşaatı Dövlət Agentliyi hazır olan evləri satışa çıxarır. Bütövlükdə Yasamal Yaşayış Kompleksində 1843 ailə mənzillə təmin ediləcək. Bu isə o deməkdir ki, kompleks mövcud qeydiyyatdan keçmiş tələbin 18%-dən bir az artığını ödəyəcək. Satışda mənzil sahib olacaq ailələrlə seçim edə bilməyənlərin nisbətinə diqqət yetirsək, deyə bilərik ki, elektron satışda iştirak edənlərin böyük əksəriyyətinin ev alması texniki baxımdan mümkün deyil. Elektron satış sabah saat 11-də başlayacaq və fevralın 8-də eyni saatda başa çatacaq.
Demək olar ki, hər gün müxtəlif dövlət qurumlarında kadr islahatları gedir, bəzilərinin yerləri dəyişdirilir, bəziləri isə tamamilə vəzifəsindən uzaqlaşdırılır. Bu dəfə Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Bakı regionunun Bağlar Enerji Təchizatı və Satışı İdarəsinin rəisi Tahir Əliyev tutduğu vəzifədən azad edilib. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Bakı regionunun Bağlar Enerji Təchizatı və Satışı İdarəsinin rəisi Tahir Əliyev tutduğu vəzifədən azad edilib. Onun yerinə Rasim Həsənov təyin edilib. Azərişıqın mətbuat xidmətinin rəhbəri Tanrı Verdi Mustafayev açıqlamasında faktı təsdiqləyib. Qeyd edək ki, Azərişıq Texniki Departamentinin keçmiş rəisi Ziyəddin Quliyev Azər Enerji Açıq Səhmdar Cəmiyyətinə vitse-prezident təyin edilib. Gürcüstan səfiri Azərbaycan Xarici İşlər Nazirliyinə çağırılıb, səbəbi sujetdə. Azərbaycan Xarici İşlər Nazirliyi bu il yanvarın 20-sində Gürcüstanın Buqaşen qəsəbəsində Axalkalaki bələdiyyəsi tərəfindən Azərbaycan ərazilərinin işğalında iştirak etmiş Mixail Avagyana büst qoyulmasına münasibət bildirib. Bununla bağlı Xarici İşlər Nazirliyinin mətbuat xidməti kütləvi informasiya vasitələrinin sorğusuna cavab olaraq bildirib. Bu ilin 20 yanvar tarixində Gürcüstanın Axalkalaki şəhərinin Buqaşen qəsəbəsində Azərbaycanın Dağlıq Qarabağ və ətraf rayonlarının hərbi işğalında və bu ərazilərdəki azərbaycanlıların qətlində birbaşa iştirak edən Mixail Avagyana büstün qoyulması ilə bağlı Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin təlimatı əsasında ölkəmizin Gürcüstandakı fövqəladə və səlahiyyətli səfiri tərəfindən dərhal Gürcüstan Xarici İşlər Nazirliyində görüş keçirilərək ölkəmizin qeyd olunan məsələ ilə bağlı etirazı qarşı tərəfin diqqətinə çatdırılıb. Eyni zamanda Gürcüstanın ölkəmizdəki səfiri Xarici İşlər Nazirliyinə dəvət edilərək ölkələrimiz arasında mövcud olan iki tərəfli strateji tərəfdaşlıq münasibətlərinin ruhuna cavab verməyən bu halın aradan qaldırılmasına dair təxirə salınmaz tədbirlərin görülməsi tələb edilir. Məsələ Xarici İşlər Nazirliyinin nəzarətindədir. Özünü məşğulluq proqramı çərçivəsində vətəndaşlara verilən heyvanlarla bağlı narazılıqlar var. Mətbuatda bu barədə məlumatlar dərc olunur. Sosial şəbəkələrdə qoca arıq heyvanların fotoları geniş yayılıb. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin bugün, yanvarın 24-də keçirilən iclasında da bu məsələ geniş müzakirə olunub. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsi bugün iclas keçirib. İclasda özünü məşğulluq proqramı çərçivəsində vətəndaşlara verilən heyvanlarla bağlı narazılıqlar müzakirə olunub. Deputat Araz Əlizadə bu məsələdən narazı olduğunu qeyd edib. O deyib ki, bu layihədə insanlara yerli heyvanlar verilir, onlara cins heyvanlar vermək lazımdır ki, inkişaf etdirsinlər. Deputat bildirib ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev gəncdir, çox gözəl, amma artıq yuxarıdan gedir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən isə bundan əvvəl mətbuatda yer alan belə tənqidləri əsaslı saymayıblar. Qurumdan bildirildiyinə görə bu məsələdə hər hansı narazılıq varsa onlara şikayət edə bilərlər. Xatırladaq ki, son illər Azərbaycanda sosial müavinət alan insanların sayı kəskin azalıb. Rəsmi rəqəmlərə görə bu təkcə keçən il 50%-ə yaxın olub. 2018-ci ilin dekabrında bu proqram 42.895 ailəni əhatə edib. Bunun əvəzində isə hökumət tədricən özünə məşğulluq proqramı həyata keçirməyə başlayıb. Bu layihədə isə sosial yardıma ehtiyacı olan ailələrə maddi yardım kimi pul yox, malqara və ya başqa təsərrüfat subyektləri verilir. Rəsmi rəqəmlərə görə ötən il 5000-dən çox ailə belə aktivlərlə təmin olunub və özlərinin kiçik ailə təsərrüfatlarını yaradıb. Bu il 7000 ailənin bu proqramdan yararlanması qarşıya məqsəd qoyulub. Avropa Şurasının Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçisi Torxil Durvazdottir yanvarın 22-sində Azərbaycanda siyasi məhbuslara dair ilkin memorandumu Aşpa İnsan Hüquqları və Hüquq Komitəsinə təqdim edib. Bu çox səhifəlik sənəddə siyasi məhbuslar problemi təhlil edilib və siyasi məhbus sayılan 130 nəfərin adı dərc olunub.
Avropa Şurasının Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçisi Torxil Durvazdottir Azərbaycanda siyasi məhbus sayılan 130 nəfərin adı dərc olunan sənədi AŞPA İnsan Hüquqları və Hüquq Komitəsinə təqdim edib. Sənəddə qeyd olunub ki, AŞPA Azərbaycanda siyasi məhbuslar haqqında 1272 sayılı qətnaməsində bildirib ki, heç kim siyasi motivlərlə həbs edilə bilməz. AŞPA 2185 sayılı qətnaməsində Azərbaycanın siyasi motivlərlə həbs olunmuş hüquq müdafiəçilərini, jurnalistləri, mülki və siyasi fəalları azad etməyə çağırıb. 2013-cü ildə Ştrasser Azərbaycanda siyasi məhbuslara dair hesabat hazırlayıb, lakin bununla bağlı qətnamənin qəbulu baş tutmayıb. Hesabatda həmçinin 2015-ci il Nardaran əməliyyatı, İsmayılı, Siyəzən, Mingəçevir, Quba hadisələri ilə bağlı həbs olunanlar barədə də şərhlər var. Yekunda məruzəçi qeyd edib ki, Azərbaycanda siyasi məhbus kimi tanınmalı və taleyinə aşbadı baxılmalı olan insanların sayı çoxdur. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.